Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Əvvəlcədən kanalıma baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Bu gün sizlər üçün dadlı, ətirli umaç halvasının düzgün qaydada hazırlanmasını göstərəcəm. Əminəm ki, bu resepti siz də çox bəyənəcəksiniz. Başlayaq hazırlamağa. Əvvəlcə şərbəti hazırlayıram. Qazanın içərisinə 200 ml stəkanla 2 stəkan yarım şəkər tozu, 1 stəkan gülab və stəkan yarım su tökürəm. Gülabı su ilə də əvəz edə bilərsiniz. Daha sonra üzərinə bir cimdik zəfəran əlavə edirəm və ocağa qaynamağa qoyuram. Qaynağa düşəndə ocağı söndürürəm, şərbəti bir kənara qoyuram ki, soyusun. Blender qabının içərisinə 200 ml stəkanla 3 stəkan yarım un və 750 ml süd tökürəm. Südü su ilə də əvəz edə bilərsiniz. Daha sonra isə umaç hazırlayıram. Blenderiniz olmasa əllə umac edin. Mən də ilk dəfə südlə hazırladım umacı. Həmişə su ilə hazırlayırdım. Bu dəfə fərqli üsulda, yəni südlə hazırladım. Çox da ləzzətli alındı. Gördüyünüz kimi olduqca narın, gözəl umac alınır. Umacı tavanın içərisinə tökürəm. Və ocağın üzərinə qoyuram. Vam odda 1-2 dəqiqə qarışdırıram. Daha sonra isə içərisinə 300 qram yağ tökürəm. Mən ərinməmiş yağdan istifadə etdim. Ərinmiş yağ da tökə bilərsiniz. Yağ da əridikdən sonra unu qovururam. Un qovrulmağa başlayanda içərisinə bir cimlik duz, yarım çay qaşığı hil və çay qaşığının ucunda biraz sarı kök tökürəm. Şərbətdə zəfəran olduğu üçün mən sarı kökü az istifadə etdim. Daha sonra bütün ərzaqları qarışdırıram və un qızılı rəng alana qədər qovururam. Unun hazır olmasını bilmək üçün, baxın, gördüyünüz kimi un qovrulanda tamamilə yumşalır və yağı üzərinə çıxır. Belə olduqda şərbəti yavaş-yavaş umacın içərisinə tökürəm və dayanmadan qarışdırıram. Qeyd edim ki, şərbəti tökən zaman ocağı da söndürmürəm. Şərbəti az-az əlavə edib qarışdırıram. Beləcə tez-tez qarışdırıram. Halva hazır olanda yağı tamamilə üzərinə çıxır. Gördüyünüz kimi artıq üzəri yağlıdır və halvamız hazırdır. Ocağı söndürüb halvanı bir kənara qoyuram ki, soyusun. Halva soyduqdan sonra boşqaba tökürəm və üzərini bəzəyirəm.
Halvanın üzərini zövqə görə bəzəyə bilərsiniz. Gördüyünüz kimi mən bu qayda ilə bıçaqla bəzədim. Çox da gözəl alındı. Əziz xanımlar, əgər siz də mənim reseptimi, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın. Arzu və istəklərinizi videonun alt bölümündə yaza bilərsiniz. Sağ olun, görüşərik.